Ağzımdan çıxanı deyəcəm ona da, bəsdir də mənim boğaza yığdı. Nə oldu ki, gəlinin ikisi də pis oldu? Elşad, bir dəqiqə dur, bir dəqiqə dur. Bax, sən onun tək oğlusan. Onu da başa düşmək olar da, paylaşa bilmir səni. Mən istəmirəm mənə görə aranızda problem yaşansın. Nə olar, başa düş məni. Az, bugündən sonra səni əl qaldıran qabağında məni görəcək, bildin? Elşad, nə olar, bax, xahiş edirəm səndən. Xahiş edirəm. Bax, sonra deyəcək ki, oğlunla aramızı vurursan. Eləmə də, mənə görə eləmə. Ev yoxdur, mən dözərəm. Nə olar, xahiş edirəm, bax, səndən xahiş edirəm. Heç nə demə. Qoy, nə deyir desin, yaxşı. Heç nə demə. İlahi, bu adam deyil. Qanatsız mələkdir.